Danışır Mahaçkala, akşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pult arxasında Minə xanım Mamayeva. Bir neçə gündür ki, Xəzər dənizi sahilində Beynəlxalq Dinlərarası Gənclər Forumu keçirilir. Tədbirdə Şimali Qafqaz Respublikalarından, Stavropol diyarından və Azərbaycandan 16 yaşından 35 yaşına dək gənclər iştirak edir. Forum çərçivəsində tanınmış ictimai, siyasi və dini xadimlərlə görüşlər təşkil olunur. Müvafiq tədbir avqust ayının 12-sinə dək öz işini davam etdirəcək. Forumun açılış mərasimli tədbirlərində Respublika rəhbəri Ramazan Abdullatipov şəxsən iştirak etmişdi. Qeyd etmək yerinə düşər ki, müvafiq görüşlər sayəsində ilk növbədə müxtəlif dinə etiqad edən gənclər və din xadimləri arasında dialoq təmin olunur. Xeyirxahlığın, qarşılıqlı anlaşmanın zəmini isə aktual məsələlərin müzakirəsi çərçivəsində qoyulur. Forum çərçivəsində gənclər Mahaçqala və Qrozno yepiskopu Varlamla görüşmüşlər. Onun sözləri ilə müvafiq forum ölkənin hər bir regionu üçün nümunədir. Bu kimi sammitlər müxtəlif millət və din nümayəndələri arasında informasiya məkanını daha da genişləndirir və qarşılıqlı əməkdaşlığı möhkəmləndirir. Respublika rəhbəri Ramazan Abdullatipov Seliger 2014 Ümumrusiya Gənclər Forumuna qonaq olub. Forumun proqram direktoru Sergey Çuyevin və Dağıstanın Gənclərin İşi üzrə Naziri Zaur Qurbanovun müşayiəti ilə o, çadır düşərgənin infrastruktur obyektlərinə, innovasiya meydançalarına baş çəkmiş, tədris, idman və əyləncə proqramları ilə maraqlanmışdır. Tədbir iştirakçıları ilə görüşündə Abdullatipov müvafiq forum üçün hərtərəfli şəraitin təmini zəruriliyini vurgulamış, düşərgə ərazisində isə nümayəndəliklərin yerləşməsi, bütövlükdə isə ölkənin hər hansı regionunun spesifikası, burada məskunlaşan xalqların adət və ənənələri barədə məlumat verəcək, milli mətbəxlərin öyrənilməsi üçün şəraiti təmin edəcək evlərin tikintisini lazım bilmişdir. Ramazan Abdullatipov Rusiyanın müxtəlif regionlarından olan forum iştirakçıları ilə ünsiyyətdə olmuş və gəncləri maraqlandıran suallara cavab vermiş, Dağıstanda öz fəaliyyəti ilə məşhur Mən Prezident Köməkçisiyəm təşkilatının işə ətrafında geniş məlumatla çıxış etmişdir. Eyni zamanda o, Respublikanın Gənclərin İşi üzrə Naziri Zaur Qurbanova digər regionların müsbət təcrübəsini qeyd edərək gəncləri yaradıcı əməyə sövq etməyi məsləhət görmüşdür. Ramazan Abdullatipov eləcə də Qafqaz Xalqlarının Rusiya Kongresi Ümumrusiya İctimai Hərəkatının Gənclərin İşi üzrə Komitəsinin nümayəndələri ilə də söhbət edib. Qafqaz gəncləri birgə, əl-ələ, vacib layihələr üzərində çalışmalıdırlar. Qafqazın hər bir xalqının öz etiketi, mədəniyyəti, ənənələri mövcuddur və gənclər bütün bunları nümayiş etdirməyi bacarmalıdırlar. Biz hamımız müxtəlif millətlərin nümayəndələriyik. Bununla belə ilk öncə biz insan olmalı və yalnız bundan sonra Dağıstanlı, Kabardalı, Tatar, Kazak kimi özümüzü qeyd etməliyik deyə o vurgulayıb. Gənclərlə görüşündə Dağıstan rəhbəri Respublikanın inkişafı üzrə sosial, siyasi, iqtisadi sahələrdə əhatə etdi. Ramazan Abdullatipov Dağıstanla Azərbaycan arasındakı ənənəvi qarşılıqlı münasibətlərə toxunarkən, özünün rəhbərliyinəcən respublikalar arasında müştərək layihələrin olmadığını bildirdi. Bu, səhv aradan götürüldükdən sonra indinin özündə Dərbəndin 2000 illiyinin bayram edilməsi çərçivəsində Azərbaycanın Dərbəndin şəhər küçələrinin bərpasında, burada idman saraylarının tikintisində digər layihələrdə iştirak edəcəyini vurguladı və müvafiq uzun əsirlik əlaqələrin daha da möhkəmlənəcəyini əmin olduğunu bildirdi. Ramazan Abdullatipovun fikrincə müvafiq forumlar olduqca dəyərlidir, faydalıdır və ən başlıcası isə canlı ünsiyyətin təmininə yardımçıdır. Xatırladırıq ki, cari il Seliger 2014 Ümumrusiya Gənclər Forumu artıq 10-cu dəfədir ki, təşkil olunub, 30 mövzulu müxtəlif növbələr 4 meydançada birləşdirilib və onların işinə 25 min gənc cəlb olunub. Forumda 140-dan artıq Dağıstanlı gənc də iştirak edir. Ramazan Abdullatipov gəncləri Dağıstana dəvət etdi. Siz dağlıq rayonlarda olacaq, tarixi abidələrlə tanışlıq əldə edə biləcəksiniz. Kaspi 2014 gənclərin beynəlxalq tədris forumunun işində də iştirak edə bilərsiniz deyə forum iştirakçılarına müraciət etdi.
Dərbənd qalası öz sirlərini açıqlayır. Ötən il arxeologlar təmir işləri apararkən təsadüfən qala divarı ərazisində qədim su kanalını aşkar etmişlər. Bu qədim tikiliş abidə 8-ci əsrə aid edilir. Qədim insanlar bu kanaldan necə istifadə edirdilər? Alimlər müvafiq açıqlama üzərində çalışırlar. Stellaların üzərində ərəb əlifbası ilə yazılmış dini mətnlər var. Alimlərin fikrincə 10-12-ci əsrlər Dərbəndin çiçəklənən dövrü olub. Qədim əsrli meqapolisin hakimləri o dövrdə inkişaf tapmış infrastruktur sayəsində kanallara xüsusi diqqət ayırırdılar. Yəqin ki, su da kanala qalanın şimal və qərb ərazilərində yerləşən bulaqlardan daxil olurdu. Bəli, son söz alimlərindir. Respublika Kənd Təsərrüfatı və Ərzaq Nazirliyi Mətbuat Xidmətinin məlumatına əsasən Dağıstanda 156.615 ton payızlıq dənli bitkilər toplanıb. Cari il məhsuldarlıq orta hesabla hektardan 20 sentner təşkil edir. Bugünə artıq 77 min hektarda payızlıq taxıl yığımı başa çatıb, bütövlükdə isə 80 min hektarın məhsulu əldə olunmalıdır. Kizilyurt rayonunun taxılçıları irəldədir. Babayurt, Xasavyurt, Kizlər, Tarumov, Məhərrəmkənd rayonlarında da yaxşı məhsul yetişdirilib. Məhsuldarlıq orta hesabla hektardan 23-24-25 sentner təşkil edir. Siz son xəbərlərə qulaq asdınız.